Başlayaq. Qalibi seç düyməsinə əgər dostlarımız da hazırdırsa, ilk necə deyərlər, dostumuzu bilək ki, kimdir. Qalibi seç düyməsini sıxaq və 6-cı, yəni noyabr ayının 6-sının qalibini biz hazırda 6-cı günün daha doğrusu qalibini təyin edəcəyik. Qalibi seç düyməsini sıxdıq. 9 saniyə, 7 saniyə, 6 saniyə, 5 saniyə, 4 saniyə, 3, 2, 1, 0. Alqışlayırıq dəyərli dostlar qalibimizi və qalibimizin mobil nömrəsini səsləndirmək istəyirəm. 55 499 41 son iki rəqəm bağlı olmaqla 55 499 41 mobil nömrəli dostumuz bizdən iPhone 17 qazandı. Əgər o burdadsa mütləq şəkildə yazsın, görək bizim bu şanslı dostumuz kimdir. Keçid alaq növbəti günün qalibinə və qalibi seç düyməsini sıxırıq. Ümid edirik ki, qalib sizlərin aranızdadır. Çünki bizə maraqlıdır sizi tanımaq, yazacaqsınız və biz biləcəyik. Və artıq 9 saniyə, 8 saniyədən sonra bir nəfər, bəlkə də 1 manat ödəniş etməklə bizim lotereyamızda iştirak edir və 1 manata iPhone 17 qazanacaq. 2 saniyə, 1 saniyə, 0 saniyə və budur dəyərli dostlar, növbəti qalibimizi də biz alqışlayırıq. Qalibimizin mobil nömrəsi 55 325 05. Bir daha səsləndirəm 55 325 05 mobil nömrəli abunəçi bizdən iPhone 17 qazandı. Və son olaraq keçid alırıq artıq 3-cü iPhone 17 qalibimizə. Bu qədər sadədir dostlar. Bakcell lotereyasından hədiyyə qazanmaq bu qədər sadədir. İstədiyiniz şəkildə sıxaq qalibi seç düyməsini. Şans paketi alırsınız. Şansınızı dəfələrlə artırırsınız və rahat şəkildə təsadüfi və tamamilə şəffaf üsullarla lotereyamızın canlı yayımlarına qoşularaq qalibləri izləyirsiniz. Özünüz də qalib ola bilərsiniz bu arada. Artıq 1 saniyə, 0 saniyə. Növbəti qalibimizi də alqışlayırıq, təbrik edirik. Bəli, sonuncu günümüzün qalibi 55 594 14, yox 549 14 üzr istəyirəm. 55 549 14 mobil nömrəli dostumuz bizdən 3-cü iPhone 17-ni qazandı. Təbrik edirik bir daha. Əziz dostlar, biz bu gün 3 iPhone 17 qalibimizi sizlə bir yerdə təyin elədik. Bir daha vurğulayıram. Bu qədər sadədir. Siz 1 manatdan başlayan ödənişlərlə şans paketlərini alırsınız. Bizim lotereyamızda iştirak edirsiniz. Baxın bu cür təsadüfi yollarla qalib olursunuz. Elə bu gün, elə indi bizim lotereyamıza 7/24 qoşula bilərsiniz. Daxil olursunuz istər lotereya.bakcell.com saytına, istər Bakcell tətbiqinə və yaxud sadəcə mesaj göndərməklə lotereyamızda iştirak edirsiniz. Unutmayın, şans hər zaman var. Yetər ki biz şansımızı özümüz yaradaq. Növbəti canlı yayımlarda görüşənədək bir daha hər birinizi bayram münasibətilə təbrik edirəm. Qalibləri də necə deyirlər, qucaq dolusu sevgilər göndərirəm və son olaraq onları da təbrik edirəm. Gələn canlı yayımlarda bir daha görüşənədək. Xudahafiz.